Sponsor SPR Sosyal Psikoloji Rehabilitasyon Merkezi. Daşın üstündə torpaqlı su var idi. Biraz acısa qalmış. Yəni görən kimi cənab kapitan, yəni orada su var. Biraz su var, yəni bizim başqa suyumuz yoxdur. Özümüz də su içməyik neçə gündür. Həmən suyu getdi qolum tutdu, yəni biz apardıq çiyinlərinə girib. Həmən suyu içdi, yəni şükür elədi Allahına, min şükür yarabbim. Dedi, mən buradan sağ çıxmayacağım. Biz də ağlayaraq dedik ki, cənab kapitan, yəni biz hamımız sağ salamat gedəcəyik, narahat olmayın. Yəni biz bu qədər iyi yolu dəf eləmişik, Şuşa qalıb. Mən Eyvazov Eldəniz Təvəkkülü oğlu 2001-ci ildə iyunun 12-si Şamaxı rayonu Ərəbiyyət kəndindən adam olmuşum. SPR Rehabilitasiya Mərkəzindəyəm. Əgər yaxınlarınızda narkotik vasitədən və yaxud da alkoqolizm və qumardan əziyyət çəkənlər varsa, buyurub gəlib müalicə alıb sağala bilərlər. 12 addım proqramının sayəsində sizin yaxınlarınız bu bəladan qurtarmaq şansı var. Bizim mərkəzimiz bizim dövlətin bütün qanunla çərçivəsində fəaliyyət göstərir. Neçə vaxt narkotik istifadə edirdiniz? 4 il. Artıq neçə vaxtdır buradasınız? 5 aydır. Öz üzərimdə çox çalışıram, bəhrəsini də görürəm. Bura gəlmişəm sağalmaq üçün və bəladan qurtarmaq üçün. Narkotikdən 3 ildir istifadə edirəm. Özüm də burada 2 aydır buradayam. Şükür Allah ki, yəni, hər şey qaydasındadır. Yəni sağalmağa doğru gedirik, yəni addımlayırıq. Bu rehabilitasiya mərkəzlərini sizlərə təqdim eləməyim də məqsədim odur ki, bilin, məlumatınız olsun ki, belə bir mərkəz var. Tam əminliklə öz yaxınlarınızı burada müalicə üçün yatızdıra bilərsiniz. Biz heç bilmirdik, yəni müharibəyə gedəcəyik, yəni heç kimin xəbəri yox idi. 26 sentyabr bizi apardılar Göygöl rayonuna. Səhər tarca 5-6 iradələr olardı, yəni ora çatdıq. Siz xidmətdə idiniz, yəni bəli, əsgər kimi? Bəli, əsgər kimi xidmətdə idim. Yaşma dediyimiz yerdə idi? Bəli, bəli. Sonradan heç bilmirdik, yəni müharibə olacaq. Biz hələ bildik, təlimə gedirik yəni orada. Elə oldu ki, yəni bizim qabağımıza sursatları tökdülər, yəni dedilər ki, doldurun bunları, yürüşə gedirik. Biz də elə doldurduq, elə oldu ki, axşam vaxtı komanda verildi ki, yəni Murova gedirik. Mindik kamazlara, hələ haradasa saat 10-11 olardı. Biz getdik Murova. Murova çatdıq, kamazlarla gedirdik və kamazların işıqlarını söndürmüşdülər ki, maskalanmaya görə. Yəni, ermənilər bilməsinlər. Biz çatdıq ora, biz səhər gözlədik. Səhər komanda verilsin. Yəni, biz hara gəlmişikdən, məsələsini onu bilək. Səhər saat 8-25 dəqiqə işləmiş, atışma başladı. Bizə komandanlıq əmr verirkən irəli gedir. Yəni, orada da Koroğlu postu var, Koroğlu dağı deyirlər. Biz ora, belimizə veşmiş yox, yəni ağır yükümüz var idi. Ora dırmaşa-dırmaşa qalxdıq, komandan gözlədik. Yəni, böyük bir yüksəlik idi və bizim yanımızda çoxlu minamiyotlarla atış açırlar ermənilər, snayper, minamiyot. Elə oldu ki, komanda verdilər ki, sustuğa gedirsiniz siz, çiçəkli postu var ermənilərin ora. Komanda verildən sonra biz irəlilədik ayrı-ayrı istiqamətlərdə. Çiçəkli postun arasında 5 km qalmış, bizə komanda gəldi ki, bəs geri qayıdın. Harada saat 1-2 olardı gecə. Bizə dedilər ki, üstümüzə olan yəni polkovnik gözləyin, biz komanda verəndə çıxacaq. Elə oldu ki, gözlədik, patrulluq elədi orada 2 saatdan bir. Səhər-səhər idi. Ermənilər bizi gördülər. Yəni çoxlu şəxsiyyət idi, bir kolonda irəliyirdik. Bizi gördülər və minamiyotlardan, artilleriyadan atış açdılar bizə. Yəni çoxlu itkilər verdik. Mənim əsgər yoldaşım vardı, Allah verir tovfiq. Onunla qalxırdıq, hələ mən biraz yuxarı qalxmışdım, gördüm bu buradadır. Mənə qabaq qalxır. Dedim, bəs mən gecə, yəni 201 yerdə qalxaq buranda, yəni çətin yer idi, qayılıq idi. Qalxanda elə oldu ki, getdik, gördük qabaqda 17-18 nəfər toplaşıb oturub. Gizir var idi, məndən su istədi. Mən də çıxartdım, veçmiş oxumu çiyinimdən. Filiyə qədə ona su verdim. İçdik, mənim əsr yollaşım, Allah verir tovfiq dedi ki, bəs dur gedək buradan, ürəyimə nəsə damım ki, nəsə olacaq burada. Mən dedim ki, yox, yorulmuşuq, biraz oturaq, biraz da gözləyək. Dedi, yox, dur, ürəyimə nəsə damıb. Hələ mən veşmiş oxumu
çinimi attım. İrəliyəndən sonra, harca bir 20 metr yuxarı qalxandan sonra həmən yeri, düz həmən toskanı 120 minamiyotan vurdular. Yəni biz arxa baxanda insanlar tikəsi yapışmışdı daşa. Yəni çox da demək olmur. Mənim o əsker ulaşlarım orada şəhid oldu. Şəhid Əlifov Rüfət, Şəhid Əli Nihad Ağzəbəddən idi. Ağustanda Əlifov Rüfət. Siz ikiniz oradan? Biz ikimiz yəni irəliyə, yəni möhkəm sürətlə hərəkət edirdik. Elə oldu ki, yəni arxa baxdıq, gördük ki, yəni tikələr qalıb. Yəni bizim əlimizə də bomba var idi. O 17 nəfər içində əlində bomba var idi. Kornet bombası. Həmin bombaya münamət qəlb həstəyib və yaxud bilmirəm, həmin bomba da partlamışdı. Elə oldu ki, biraz da oxar qalxdıq, Çoroğlu öz postumuza qayıdanda, Çoroğlu postuna. Çoroğlu postuna qayıdanda gördük ki, aşağıda çox sayılı şəhidlərimiz var. Yəni hamı qışqırış, yəni kömək eləyin, silahlarınızı qoyun, düşün aşağı kömək eləyin. Biz silahlarımızı qoyduq, aşağıda düşüb çox sayılı gizirər var idi. Mənim, yəni iş tanıdığım baş gizirə, Bədəlov Oqtay, o da şəhid oldu, Allah rəhmət eləsin, Sumqayıtdan idi. Yəni onlarla biz şəhidləri, şəhid Daşdəmirov Orxan var idi. Yəni tikələri tökülmüşdü, biz onu bintlə bağlayaraq bədənin, yəni qoymurduq da tikələr tökülsün yerə. Onu biz yəni göstərilən yerə çatdırdıq. Yəni biz hardasa 3 gün murovda, yəni soyuqda. Ayaqlarımız buz, yəni su yox, heç bir şey yox. Orada qaldıq. Biz dumanlı havan gözləyirdik, çünki dumanlı hava bizə çox da kömək idi. Çünki ermənilər görmürdü Ömər postundan. Onların Ömər postu yəni çox qəribə bir yer idi. 4 qat qurmuşlar Ömər postun. Yəni ora aviasiya vurdu, yəni heç olmadı Ömər postuna. Ermənilər qaçmırdı oradan. Bizim xüsusənatı qüvvələr, ensayəli hərbisə, yəni çoxlu postları alandan sonra bizə komanda verildi ki, bəs kolonlar gəlir, siz onlara minib gedəcəksiniz. Bax, qardaş, bu Murovda var ha, soyuq hava şəraitində. Yəni döyüşmək sizin üçün necə idi, çətin idi? Biz həmin o birinci günü alışmışdıq ocaq. Yəni çox hərəkət edirdi, yəni ocaq, nətər deyim, dağın üstü çox maroz idi. Marozda biz bir-birimizə qısınıb belə dayanırdıq ki, yəni onsuz da yata bilmirdik. Çünki yatmaq olmazdı orada. Düşmən hər an gəlib bizi məhv eləyə bilərdi. Bizim taborlar var idi. Taborlar hərəkət edirdi. Biz patrulluq edirdik həmin 3 gün ərzində. Elə oldu ki, nətər deyim sizə, sağ qaldıq həmin yerdə. Çünki ermənilər daimadan minamiyot atəşlərlə tuturdu bizi. Snayperlər atırdı. Çox dəqiq vururdular snayperlər, minamiyotlar. Bizi belə qana gətirəndən sonra komandamız orada işte çıxış elədi və oradan bizi Füzuliyə göndərdi. Füzulidə biz ferma var orada. Bizə xalq, yəni millətimiz çoxlu köməklər göndərirdilər. Biz həmin təminat yığaraq, yəni hazırlaşırdıq. Komandanı gözləyirdik. Hadrutu gələndə cəmi yüksəlikdə 2 dənə şəhid verdik. Şəhid Quliyev Şəhriyar, bir də Könüllü var idi, tankist. Yəni tank miniyə düşdü, şəhid oldu. Onu da səhv eləmirəmsə burasına vurmuşlar, Quliyev Şəhriyarın. Elə oldu ki, qalxdıq. Hadrut da elə bir yerdir ki, dörd tərəfi dağdır. Yuxarıda xaç var, ermənilərin xaçları. Biz oradan yəni çox, biz təsəvvür edin ki, biz 14 gün orada qaldıq. Dağın üstündə. Komanda verirlər ki, bir qrup geçsin. Məsəl üçün, xaça gedirdik, gördük, çoxlu sayılı qoşunlar göndərdilər. Şuşa yaxında. Elə oldu ki, düz 14 günə yaxın hər günümüz çətinliklə keçdi həqiqətən də. Yəni, çox çətin günlər gördük. Yağış yağır, paltarımızı dəyişəcək bir yer yox. Elə bir fasilə olurdu ki, axşam vaxtı kəşfiyyatdan gedib ermənilərin evindən özümüzə gətirirdik ki, ədiyaldan və yaxud da yorğan gətirirdik ki, özümüzə torpağın üstündə oturmayaq. Gizincə gedib gətirirdik. Amma halbuki həmin evlərinin yaxınlığında ermənilər? Ermənilər var idi, bəli. Ən çox xat sərəfdə idi. Xat sərəfdən bizi bombardıman edirdilər. Elə oldu ki, dedilər ki, hamı mövqə tutsun, bəs ermənilərin aviasiyası gəlir. Biz hərəmiz mövqə tutduq, aviasiya gəldi. Fırlandı başımız üstündə, görsəmir. Amma yəni hiss eləyir də var, səs gəlir. Elə oldu, o gedəndən sonra mənim əsgər yoldaşım vardı, qazidir hal-hazırda. Gülmalı Elinzad əsgər. Oturmuşuq yan bayana.
Yəni bilmədiyimiz yerdən ermənilər minamyot attı. Topa şəkildə oturmuşuq. Sadəcə olaraq mən əsgərin yanında oturmuşam, Gülməlinin zatın. Minamyot gəldi düz yanına düşdü, yanımıza düşdü. Hətta hansısa düz belə bir çala yerdə oturmuşuq. Minamyot gəldi düz yanımıza düşdü. Biraz belə yerə, təpə yerə. Həmin yerdə Gülməlinin zat yaralandı. Qəlb yarası aldı burasını. Elə oldu ki, komanda verdilər ki, hamı qaçsın aşağı. Yəni biz getdik aşağıdan mövqə tutduq. Yəni ermənilər bizim komandir olduğu yerdə bombalayırdılar. Elə oldu ki, həmin 14 gün, 15 gün tamamında bizə dedilər ki, yəni hadrut alınıb, tam hissələri alınıb. Biz Şuşaya hərəkət edəndə Şuşada daşaltı deyilən bir yer var. Yəni komandarlıq deyirdi ki, yəni oradan gələcəyik. Qırmızı bazardan gəlsək, ermənilər ən çox qırmızı bazarını tutmuşdular. Oradan gözləyirdilər. Oradan gözləyirdilər ən çox. Bütün ordusu var, hamısı yığmışlar ora. Oradan gözləyirdilər. Biz Şuş kəndində dağın üstündə axşam vaxtı idi. Yol gəldik. Orda mola, yəni istirahət eləyəndə. Altdan ora gəzə-gəzə getdik. Bəli, bəli, bizi qoymurdular Kamazana getməyə. Çünki nədir? Uzun məsafədir. Bəli, bəli, çox uzun məsafədir. Elə olurdu ki, yar yolu Kamazla gedirdik, yar yolda piyada gedirdik. Çünki piyada biz çox dağlar getdik Şuşaya çıxmaq üçün. Şuşanın o Şuş kəndi var. Ora çatmaq üçün çox yollar keçdik. 5-6 dənə, bəlkə belə dağlar vardı ki, yəni çox böyük. Gördük dron gəlir. Dron gəlir çox az məsafədən. Yəni biri var hündürlükdən, biri var çox az məsafədən gəlir üstümüzə. Bizim komanda deyir ki, çökün aşağı. Heç kim tərpənməsin. Çünki həmin dron istiliyi çəkir. Kim tərpəndi, həmin yeri, yəni bildirir də, ermənilər kamerana baxır. Heç kim tərpənməsin. Elə oldu ki, gəldi dron başımıza, bir qırmızı, bir göy, mavi, GPS atdı. Bizə əmr verdilər ki, dron gələndən sonra hamı rəlləyir. Heç kim orada qalmır. Üstünə 5 dəqiqə keçmişdi, həmin yeri bombardıman elədilər ermənilər. Çünki yəni GPS ilə bildirmişdi yeri. Şuş kəndinə girdik, erməni tağları çox saylı var idi. Şuşa yolu var, Latin kaldoru. Oradan şəxsi həyət, yəni mülkü camat hamısı qaçırdılar. Biz hələ dağları cıdırar var idi, cıdırarla gedə-gedə. Çünki çox açıqla getmirdik ki, yəni mina quraşdıra bilərlər. Yavaş o şu dağa qalxdıq. Hələ Şuşan dağını demirəm. Şuşda kəndi var, o sıldırım kimidir. Oran qalxandan sonra, təsəvvürüm ki, çox böyük yer idi. Qalxandan sonra Laçın kaloru səhv eləmirəmsə, Laçın kaloruna az qalmış. Dağların üstündə hərəkət eləyirik. Birdən-birə səslər gəldi. Avtomat səsləri. Yanımızdan gəlib keçir həqiqətən də. Dəyər torpağa, palçıqlı hava yerdi, yağışda yağır. Bizdə nə əynimiz dəyişmiş, nə bir şey. 3 gün, 4 gün əynimizdə paltar quruyub. Yəni onu dəyişməmiş hələ yaş olur bədənimizdə qurur. Yəni elə çətin günlər gördük. İrəlilədik Laçın kaldoruna tərəf. Gördük ermənilər atəş açır. Komandir dedi ki, bütün əskəriyyəti çöksün, taborar irəli. Əskəriyyətin çox da qabağı bıraxmadı. Taborar irəli gedəndən sonra yəni hər tərəfdən bizi artilleriya zərbəsinə tutmuşlar ermənilər. Hər tərəf bilirdilər yerimizi. Yerimizi bilirdilər, bildirmişdi yerimizi. Onu da komandir dedi ki, dron qaldırın vurun. Bizə dron heyət edirik. Kamikadze dron daşıyırdıq. Komandir deyəndən sonra ki, yəni qaldırın, bizə leytenant var idi. O istifadə edir dronu. Dron qaldırdı, erməni postunu vurdu. Dron partlamadı. Bizə komanda verildi ki, hamı. Hər birisi komandamız dedi ki, hamı. Mən təkbir deyəndə hamı Allahu əkbər qışqırsın. Şuşa girəndə. İnanın ki, yəni təkbir sözünü deyəndən sonra hamı Allahu əkbər qışqırdı. Yəni biz elə bildik ki, yəni nətər deyim, heç nə qorxumuz yox idi. Bir kəs Şuşa ölüm, həqiqətən də. Çünki onu görən bilər. Nətər deyim, o 300 şəxsiyyət, 300 nəfər şəxsiyyət Allahu əkbər təsəllüm qışqırır. Hər tərəfdən də minamyot zərbələri yağır. Belimizə veşmiş ox. Mənim də bir könüllü vardı. İsmailov, adını bilmirəm. O şəhid oldu qardaş. Elə oldu ki, daşlıq bir yer var idi. Ermənilər minamyotla vurur, artilleriyla vurur. Yəni bizdəkilər dedilər ki, bəs koordinat vermişik, ermənilərin postunu vuracaq. Elə oldu ki, bizimkilər də atdı, yəni həmin posta. Biz qışqırdıq ki, Allahu əkbər, bizimkilər, yəni halaldasa, yəni həmin postu düzləqlə vurdular. Gəldim, gördüm ki, 6 dənə daxili qoşun.
giziri 6 nəfər. 6 nəfər. Uzanıb mövqe alıb. Mən gəldim onların yanında, yəni 7-ci oldum da. Çünki daşın arxasında durmuşlar onlar ermənilər tərəfə. Gəldim, uzandım. Elə oldu ki, ermənilər hər tərəfdən vururlar bizi. Düz mənim yanında uzanan DG-nin giziri, yəni belə inandırıcı gəlməz, amma yəni olan şey. DG-nin gizirinin, daxili qoşun gizirin düz gəlib ayağının, mən tərəf olan ayağından dəydi güllə. O elə bir səs çıxartdı ki, yəni 6 səs çıxdı ondan. Mən durdum, mövqəmi dəyişdirdim. Təkcə mən yox, yəni o bislərdə. Yəni ona kömək elədilər, ondan sonra yerimizi dəyişdirdik, bir daşlıq vardı. Orada mövqə aldım. Bizə komanda verildi ki, yolu keçirik hamımız, qalxırıq dağın üstünə. Komanda necə verirdilər? Yəni səslə verirdilər, yoxsa rasiya? Bəli, bəli, rasiya yox. Rasiya bizə arxadan, yəni koordinat verən, biz verdiyi arxa rabitə ilə koordinatı, onlar vururdular həmin yeri. Bizə yəni hərbi komandamız vardı, o yəni yüksək səslə dedi ki, irəli və yaxud hara mövqə alın, düşmən sağda, düşmən solda, biz yəni elə mövqə alırdıq. Komanda verildi, biz gördük, bayaq dedim sizə, həmən səngərə vurdu, dron partlamadı. Biz getdik, həmən səngərin içində girdik, ermənilər o koordinatını verirdilər. Bizimkilər arxadan bir kolonda irəliyirdilər. Mən əsgər yollaş, könüllüydü, İsmailov dediyim sizə. O, deyirdi ki, bəs qardaş, biz nağaraq, yəni irəliyə yoxsam gözləyə elə burada, komandan gözləyə, dedim hələ gözlə. Yəni orada inan ki, çoxlu ayətəl küsünün, fələq sürəsinin, nə sürəsinin hamısını yəni, oxuduq ki, Allah özü bizə kömək olsun. Elə oldu ki, 5 müşoxumu atdım, içindən lazım olan şeylər götürdüm, buşat satın hamısını atdım, yəni belə formada. 20 dəqiqə, 25 dəqiqə biz səngərin içində qaldıq. Səngərin yanı bombardımanı edirdilər. Koordinatı bilirdilər, görürdülər dağdan. Bizi həmən yeri vururdular. Bilirdilərdi, həm də siz oradasınız. Biz oradaq, bəli. Görsənərdir, yəni. Sizi Allah qoruyur, qardaş. Allah qoruyanda qoruyur, yəni Allah bizə çox kömək oldu. Həm hava şəraitindən, yəni həmən günü orada yağış yağmalıydı, bəlkə də leysan tökməliydi, amma Allah bizə kömək oldu. Yəni sənliyirdi, yəni az yağış yağırdı. Komanda verildən sonra çıxdıq dağın üstünə. Bir yerə toplaşdır və komanda deyir ki, bir yerə toplaşmayın, bəs Nəymətlan vırsa yəni, az-az olun ki, yəni iki nəfər bir yerə dursun, badi-badi, yəni az şəhid verək, toplaşmayın, çünki yəni çoxumuz qırılacaq. Elə oldu ki, hərəmiz bir yerə getdi, iki-iki badi. Mən hələ silahımı götürdüm qabaq edəndə, gördüm yaşman giziri, orada səngər özüsün qaz. 15 metr, 20 metr qalan kimi, yəni yüksək sürətlə hərəkət edirdik. 120-li minamiot həmən düz gezirin, düz nətər deyim, düz üstünə. İnanın ki, yəni, Allah haqqı, özüm də şoka düşdüm. Yəni, düz 120-li minamiot, elə səs, 10 səs hələ insana bəsdir. Düz üstünə, gezirdən yəni, elə bir səs çıxdı ki, yəni mən həqiqətən də qorxduq. Çünki müharibədə qorxmayan dəli olar. Çünki hamı qorxurdu. Aşağıda daşlıq vardı, da, belə asaylı daşlar. Biz ora mövqə qurduq. Ondan sonra bizə komanda verdilər ki, biz irəli Şuşan yaxın bir yerə gedirik də. Yəni Şuşan qalasına qalxmamışdıq. Həmən o qala bizə çox şömək olub. Şuşa qalası. Elə oldu ki, düşdük meşəliyə. Meşəlikdən inanın ki, düz səhərdən axşamacan biz meşəlik yəni böyük bir yer idi. Yəni bilmirdik, ermənilər var burada, yoxdur. Biz girdik meşəliyin içinə, orada mövqə aldıq. Yəni qrupmu şəkildə. Dağ tərəfdən dedilər ki, 7 dənə erməni gəlir, bütün pekaşniklər yuxarı qalxsın. 7 dənə pekaşnik qalxdı yuxarı və erməniləri məhv elədilər, 7 dənə ermənini. Onların BMP-ləri atırdı BMP ilə. Təsəvvür edin ki, bir dənə kaset atır, başımızın üstündə 100 dənə açılır kaset. Gəlib birinin sinə dəyir, birinin başını dəyir. Yəni, elə bir şey. Biz də uzanmışıq, mövqə almışıq ağacın dibində. Nələr görmüşsünüz? Çox şeylər, yəni çox şeylərlə rastlaşdıq. Elə oldu ki, ermənilərin BMP-ləri gəldi. 2 dənə BMP-si. Axşam vaxtları idi. Komandir bizə əmr verdi ki, irəli gedirsiniz. İsa bulağı eşidirsiniz. Yəni İsa bulağının yanından keçərək biz özü Lapuşa tərəfə, Laçınkalına hərəkət elədik. Laçınkal dorunda bizi həqiqətən də yəni çox böyük hadisələr necə deyim sizə, çox böyük hadisələrlə üzləşdik. Dəhşətli hadisələr. Dəhşətli hadisələr. Çox sayda şəhid verdik orada, çox əsgər yoldaşlarımızı itirdik. Yolun qırağında, Laçın kalorunda yolun qırağı var. Dəmirin bər tərəfi. Biz orada mövqə almışıq.
Biz orada hətta 5 günə yaxın qaldıq. 500 yox, xeyr. 3-4 gün qaldıq. Hətta 5-6 idi, 7 idi təxmini bilmirəm. Çünki vaxt insan həqiqətən yadından çıxır. O qədər yaşın var sənin qardaşın? Mənim 20 yaşım var. 20 yaşında bu cür çətinliklər hər kişi bacarır onu deyim. Hala olsun. Aha. Çox sağ ol. Elə oldu ki Erməni tankı gəldi. 2 dənə tank axşam vaxtı əsgər yoldaşım Badim vardı mənim. İsmailov Nicat. Könüllü idi. İndi hal-hazırda Bakıda yaşayır. Elə oldu ki biz patrulluq 2 saatdan bir patrulluq eləyirik. Yəni bizim əsgərimizə çoxdur. 300 nəfərdən 150 nəfər qalıb. Demək olar ki şəhid var, yaralı var. Yaralılar düz bizim arxamızdadır. Onlara bizim həkimimiz vardı. Yəni biz çox yaralılarımız onun sayəsində həqiqətən sağ qaldı. Çünki çox köməklədi həmin leytenant. İndi adını çəkmirəm sizə. Xidmətdədir yəqin. Bəli, xidmətdədir. Elə oldu ki, 2 dənə BMP, 1 dənə tank gəldi. Bizim də məsafəmiz həmin tanka bir 10 metrdir. Biz uzanmışıq, ermənilər bizi görmür. Axşam vaxtdır. 2 dənə BMP, 1 dənə tank. Tank qabağı gəldi, BMP arxada. Gəldilər və bizim düz qabağımızda istiqamətdə. Biz görmürlər hələ ki. Uzanmışsınız yerə. Bəli, uzanmışıq, onlar müşahidə edirik. Bizə də komanda vermirlər hələ ki, vurun. Elə oldu ki, erməni tankın yuxarısını açıb, başını çıxartdı, erməni dilində danışdı. Danışandan sonra tank geri çevirdilər, getdilər Zapravka var idi, yəni yanacaq dondurma məntəqəsi. Oradan partladmışdıq biz. Oradan saxladılar və həmən gedən istiqamətdə bizim polkonun var idi, polkon leytenant. Hal-hazırda hərbi xidmətdədir. O götürüb əl qumbarasının çəkasını çəkib, atdı tankın altına, əyilmədi. Həmən o qəlpə sıtırayaraq, gəldi hələ bunun bir başından dəydi burasından, bir də ürəyindən dəydi. Yəni, biz elə bildik ki, bu şəhid olub, yəni cənab polkovnik şəhid olub. Elə oldu ki, həm cənab leytenant gəldi, yəni onun üstündə dayanmadan da sarı qoydu, həkim, bəli, bint qoydu. Yəni, biz elə bildik ki, şəhid olub, yəni gözləmirdik ki, o saqqalı. Həmən ermənilər yerimiz biləndən sonra Zafrabqanın yanına getdilər və oradan biz tərəfə mövqə aldılar, tanklardan. Dayanmadan tankla, BMP ilə atış açırdılar bizə. Biz asfaltın qırağında, yəni meşəliyə doğru bir yer var. Bizə dedilər ki, komanda verdilər ki, ora gedməz. Biraz aşağıya düşdük, ermənilərin biraz kəsən kimi bizdən DG-nin gizri var idi. Daxili qoşun. Tanklar yenə gələndə RPG-7 var idi. Bizim heç nəyimiz yox idi tank vurmağa. 5.45-dən təsəvvürlüm vururduq tankı. RPG-ni götürdü, piyada əleyhinə RPG-ni. Həmən tanka vurdu. Bizim yəni çox deyim, kirəqaz var idi. Onu tankın altına qoyub partlatmaq istəyirdik. Yəni komanda dedi ki, onu biz eləsək biz hamımız qırılacaq. Yəni o qaz bombasıdır. Onu eləmədi və RPG ilə tankın pir sepinə vurdu. Həmin tanka heç olmadı. Tank biraz getdi qabağa, təzən dala qayıtdı. Elə oldu ki, komanda verdilər ki, yuxarı qalxırıq. Həmin yerə qalxandan sonra ermənilərin çoxluq şəxsiyyəti Xankənd tərəfdən yəni Laçın kaldoruna girmişdi. Tankın arxasından 150-200 nəfər şəxsiyyət gəlirdi. Bizdə də Şuşa qalası tərəfdə şəxsiyyətimiz var idi həmən onları vurmağa. Kolon qarşı yəni çoxlu atış açdılar. Ermənilər dala qaçırdılar, tankın arxasına gəldilər, qorxurdular. Tank vurulandan sonra ermənilər arxaya doğru hərəkət elədi. Biz düşdük, komanda verildi ki, Laçın kaldoru tərəfdə aşağıda bir yer var. Ora girməlisiniz. Torpaqlı bir yol idi. Biz orada mövqə aldıq. Ermənilər də bizi görür Xankənd tərəfdən atış açılır BMP-nə. Getdik orada oturandan sonra komandir dedi ki, axşam Şuşanın lap içinə girdik. Komanda gözləyirik. Xankənddən də axşam vaxtı patrulluq əsgər yolaşından Səmədov emin bölmüşlədək ki, 150-200-ə yaxın işıq gəldi Xankənd tərəfdən. Maşınlar hərəkət edib qaçırdılar. Hərbi hissə komandana məruz elədi ki, bəs sənə polkovnik. O tərəfdə, Xankənd tərəfdə maşınlar gəlir. Həmən tərəfə komandir baxdı, dedi ki, hamı Xankənd tərəfə mövqə alsın, 2 nəfər, 2 metrdən bir uzansın, həmən mövqə alsın, həmən Xankənd tərəfə. Mən atəş deyəndə hamı atəş asır. Komandirimizin yanında təşəkkəsi vardı, qardaş. Hamı deyəndə neçə nəfər idi siz? 100 nəfər belə olar, yəni ayrı-ayrı mövqələdə idi. Komanda verilən kimi birinci TŞK atəş açdı, hərbisi komandamızın yandaş olan. Atəş açandan sonra dedi atəş, yəni bir daraq boşaltdıq, yəni hərəmiz. Həmin o işıq gələn maşınlara? Gələn, bəli, işıq gələn maşınlara. Ondan sonra onlar da bizi atdı. Bizim də traser göllərimiz vardı İzburaxan gündə. Yəni onlarla yerimizi bildirdik tam. Ermənilər də bizə qarşı atırdı, yəni biz də mövqə aldıq, yəni şükür Allaha ki, yəni heç olmadı.
Gəlib ağa da dəyirdi, budağa dəyirdi. Amma bizə dəymədi. Mövqə almışdı çünki. Axşam vaxtıdır. Yeməyə heç nəyimiz yox. İçməyə heç nəyimiz yox. Yəni, çox pis vəziyyətdə idi. Əlimizə paltar, yaş, bilmirin ayıraq, su yox. Biz gözləyirik ki, məsələsindən təminat gəlsin. Təminata gəlmir. Çünki gələ bilməz o cür reliefdə şəraitdə. Elə oldu ki, erməni komanda dedik ki, bizə yolla hansı maşın keçsə, həmin maşını vurun. Yəni, tankdan başqa hər bir maşını vurun. Səs gəlir maşın səsi. Biz də mövqələmiş yol tərəfə. 80-70 yəni gedirdi də həmin maşın. Yolla keçəndə əmr verildi ki, atəş. 100 nəfər, 50 nəfər, hamı atəş açdı. Getdi biraz qabağa, girdi ağaca. Getdi, baxdıq, gördük iki dənə erməni. Yəni, başvuru ola. Amma arxasında təminat var. Təminatı? Konservalar vardı, malakular vardı. Sudan başqa hər şey var idi. Yəni, su tapa bilmədik biz orada. Çünki su, vallahi ki, yəni, ağacın şey olur. Biz səhər-səhər gözləyirdik ki, həmən o su içək. Yəni, susuz bir həftəyə yaxınız qalmışıq. Bizə komanda verildi ki, bizə də daxili qoşunlardan yaralılar vardı. Bizə insan ərbəsindən yaralılar vardı. Əmr verildi ki, bəs təxliyə qrupu gəlir, siz onları aşağı sürməlisiniz. 5-6 nəfər əsgər. Üstümüzə dönən gizir. Onlar düşürdü aşağı. Kapitan Tağıyev var, daxili qoşunun kapitanı idi. Qolundan gülə yarası almışdı. Yəni, belə bağlamışdı. Yəni, susundan həqiqətən də dayana bilmirdi. Biz ona su verə bilməzdik ki, yəni qan içkisinə səbəb olur o su vermək. Daşın üstündə torpaqlı su var idi. Biraz acısa qalmış. Yəni, görən ki, cənab kapitan, yəni orada su var. Biraz su var, yəni bizim başqa suyumuz yoxdur. Özümüz də su içməyik neçə gündür. Həmən suyu getdi, qolum tutdu, yəni biz apardıq çiyinlərinə girib. Həmən suyu içdi, yəni şükür elədi Allahına, min şükür yarabbim. Dedi, mən buradan sağ çıxmayacağım. Biz də ağlayaraq deyirik ki, cənab kapitan, yəni biz hamımız sağ salamat gedəcəyik, narahat olmayın. Yəni biz bu qədər yolu dəf eləmişik, şüşə qalıb. Təxliyə qrupu gəlmədi, gec gəldi biraz. Ermənilərdən səslər gəlir aşağıda, BMP ilə hərəkət edirlər, düşüb arxasında adamlar gəlir, əskərlər gəlir. Biz təlaşa düşdük həqiqətən də, çünki az əskərik. Əskər ulaşım var idi, hazırlıq xidmətdədir, maxi kimi işləyir. Ona dedik ki, bəs yuxarıdan bizə kömək çağır. Bu yaraları təzən yuxarı qaldırmağa, çünki təxliyə gəlmədi. Yuxarı qalxanda gördük atışma səs gəlir. 5 dənə güllə səs gəldi. Biz qaça-qaça yuxarı çıxanda gördük ki, erməni leşi. Düz həmən o göndərdiyimiz əskərin. Dedi, bəs nə oldu, bəs bu erməni hardan çıxdı bu? Dedi, bəs hələ yuxarı qalxırdım, gördüm hələ qoca, yəni qoca idi, səfərbəli ilə gəlmişdi deyəsən. Deyir, məni görən ki, mənə atəş açdı, güllə düz yanımdan keçdi. Yəni Allah yəni gözəldi ki, yanımdan keçdi. Ermənin başına 3 dənə güllə vurmuşdu. Həmən yerdən çıxdı yuxarıdan. Təminat, kömək sarmaq bəsə, kömək gəldi, biz yaralıları qaldırdı yuxarı. Elə oldu ki, dedilər, təxliyə təzən gəlir. Biz həmən əziyyətə qatlaşıb, təzən həmən yaralar düşdük, düşürtü yaşağı və təxliyə qrupuna verdik. Təxliyə qrupu olaraq apardılar. Təzən biz qaldıq yuxarı, tanklar olan yerə. Erməni tanklarda daimadan atəş açır. BMP tank, ermənilər özləri, əskərləri. Elə oldu ki, bizə dedilər ki, kokteyl hazırlayın. Nə? Kokteyl. Şüşənin içində benzin, üstündə belə deyim, əski. Tankları vurmaq üçün. Tanklar gəlirdi, yandırırdıq, atırdı tankların üstünə ki, yəni başqa heç nəyimiz yoxdur vurmağa. 5.45-dir, əl qumbarasıdır. Baş leytenantımız vardı bir dənə, xidmətdədir hazırda. O da götürdü. Tankın altına qumbara atan yerdə belindən qəlpə yarası aldı. Əylə-əylə gəldi yanımıza, onu da köməllədik. Səngə-səngəli yerlər var idi, həmən yolun qırağında. Ermənilər daimadan atəş açır. Komanda verdi ki, axşam gözləyirdik biz. Komanda verilsin ki, girək Şuşanın içinə. Hərbisə komandamız dedi ki, bəs hamı, hər bir təminatın, yəni öz veçmiş oxunun və yaxud silahın dol eləsin, yəni qalxacaq Şuşanın içinə. Bizdən də qabaq taborlarımız girmişdi şuan içinə, təmizliyə. Onlara da yuxarıdan əmr gəlmişdi ki, girin zirzəmlərin içinə, çünki erməni aviyyəsə sıfıracaq, mən şuanı bombardıman eləyəcək.
Komanda geldi, akşam vaxtıydı. Zafravka var. Yağın söndürme. Yağın doldurma. Biz oraya kalkanda Erməni səslər gəlirdi yenə də o tərəfdən. Bütün maşınlar da dayanırdı. Erməni çox sayılı, havadan hücumlarını qoyub qaçmışdı. Həmin torpaqlığına biz Şuşa dağına qalxdıq. Qalxdıq, otellər var çoxlu. Yəni biz təsəvvürləmək görməmişik yəni, elə bir şey. Biz yəni çox sevirdik ki, yəni Şuşadayıq bu dəqiqə. Yəni təsəvvürləmək həqiqətən də öz böyük bir şeydir. Otel var idi, 3 mərtəbə otel. Bizə komanda verildi ki, həmin otelin içinə girəcəyik, orada yəni yerləşəcəyik. Elə oldu ki, girdi həmin otelin içinə. 3 mərtəbə oteldə aşağısında bankdır. Bank, bəli. Seyflər də var. Əskərlər yerləşdirdilər həmin o bank olan yerə. Ermənilər dayanmır. Qrantlarla həmin o otelə vurdular. Biz ondan qabaq 3-cü mərtəbədə dedik, yer matrasa axtarırdıq ki, həmin aparaq podvalda, yəni oturmağa yerimiz olsun, yatmağa yerimiz olsun. Elə oldu ki, qrantlarla vurdular. Otel sirkələndi. Təmiz sirkələndi. 3-cü mərtəbəsinin şifri, yəni təmiz uçdular. Bizə komanda verdi ki, hamı zirzəmiyə. Bütün kim var. Zirzəmiyə girdik, gözlədik. Əskər, həmin dediyim könüllü İsmail Nizad. Dedi ki, bəs Eyvazov, bizə matras lazımdır. Biz götürəmədik axı, həmin bombadı mənədilər. Bəs necə eləyək? İkimiz elə çıxdıq otelin qırağı ilə yavaş-yavaş hərəkət elədik, getdik matras götürdük. Gələndən sonra həmən götürmüşük axı matrasları. Zirzəmiyə girən yerdə bir də qoyduk, o tərəfdən nəsə yana-yana gəlir göydə. Sizin amma yəni, min şükür ki, həmən şey qəlpəsiz idi, həmən minamiyotun topda. Gəldi düz, haradasa bir 10 metrimizə düşdü, bax. Nətər deyim, onu təsəvvürləmək həqiqətən də mən özüm də fikirləşə bilmirəm, onun ki, yəni necə sağ qaldıq. Bizi vannası divara sırtdı. Şokdaydım da. Qabaqdakı İsmailov. Dedim, yaralı deyilsən, yaralamamsan? Dedi, yox, heç olmur, dur gedək. Matras götürdük, gedək zirzəmiyə. İki gün idi, üç gün idi biz orada qaldıq. Saat patrol iduq. Yəni, bizə komanda gəldi ki, yəni heç kim ateş açmasın. Yəni, sülh elan olunub, heç kim yəni ateş açmasın. Nə erməni tərəfə, nə də ermənilər bizi atmayacaq. Sülh elan olunub. Səhər günü durduq, getdik. Şəhərdə açsız qaldınız? Təminat var idi, dükanlar var idi. Aha. Əsgər yoldaşlarından gəlib götürürdük. Marujunları var idi, marujunu yedik yazından. Başqa heç nə deyim, suplar var idi, suplar götürüb yedik. Yəni çoxdan da yemirdik. Bir həftə yaxın susuz qalmaq həqiqətən də çox deyim. Bəli, çox çətindir həqiqətən də. Bizə komanda verdi ki, şəhidlərimizi, yəni müharibdən sonra. İnanın ki, şəhidlərimizi gedib biz yığanda eləsi var idi ki, tanınmaz vəziyyətdə idi. Eləsi var idi ki, andolallaha tikə bir şəhidimiz vardı. Adım bilmədim, adım vərəqin üstünə yazıq qoyduq isimli yerinə. Çünki tanınmaz bir vəziyyətdə idi. İsimli də adı qalmışdı mənə. Təmiz baş tərəfi yanmışdı, yəni ağız tam asılmışdı. Ayağı burdan yox idi. Burdan da belə bütün yəni dərs qoymuşdu da. Yəni tanınmaz vəziyyət idi. Biz onların tikələrini yığa panson içində yığırdıq, qoyduq pikabların arxasına. Pikablarla otelin qabağına aparıb düşürdük, təzən gedib şəhidlərimizi yığırdıq. Yəni çox elə şəhid var idi ki, yəni belə deyim, baş tapılırdı, bədən tapılmırdı. Yəni eləsi var, minamət düşürdü yanına, tapılmırdı, tikələr tapılmırdı. Ondan sonra bizə komanda verildi ki, gedirik Kəlbəcərə. Sülh elan olunmuşdu, yəni müharibə qurtarmışdı. Kəlbəcərə getdik, orada haradasa 3 gün qaldıq. Kəlbəcər dağlarda sıldırım dağlar idi, qar da yağmışdı, yer buz bağlamışdı. Yəni bir orada maşınımız qəzaya düşdü, 2 nəfər şəhid oldu, yanğın söndürən maşını. Elə oldu ki, 3-4 gün orada qaldıq, kamazdan arxasına yatırdıq, heç nəyimiz yox. Ayağımız buz bağlayıb, heç yata bilmirdik. Müharibə dayanıb deyənə biraz rahat idiq. Elə oldu ki, Rus sülh məramısı gəldi, generalı. Gəldi, ermənilər, xanımlar gəlmişdi onların. Gəldi, dava qırğın eləyirdilər ki, bizdən, bir 100 metr bizimdir. Rus generalı gəldi, axırda ölçdü ki, yəni bir yerə bizim Azərbaycanlarındır. Ölçdü,
metrlə xətt çəkdi. Dedi, ermənilər o tərəfdə, bizim xalq bu tərəfdə. Elə oldu ki, oradan da bizə komanda verdilər. Gəldik Görana. Görandan da gəldik öz hərbi hissəmizə. Noyabrın 28-i biz qayıtdıq Ensal hərbi hissəyə. Sentyabrın 27-i getdik, noyabrın 28-i qayıtdıq. Və mən paradı da bizi seçmişdilər. Zəfər paradında. Xüsusənətli Ensal hərbi hissənin tərkibində. Mən də paradda iştirak elədim. Zəfər paradında. O da çox ruh yüksəliyi verirdi bizə həqiqətən də. En salih hərbi hissəyə düşmək bir əsgər kimi. Yəni, biz fəxr elədik həqiqətən də. Bizim yəni, komandanımız, Hikmət Mirzəyev, general leytenant olmasaydı, bəlkə də biz heç nəyənməzdik. Çünki komandaları o verirdi. Bizim polkovnikimiz var idi, o da bizə. Yəni, mən elə insan görməmişdim, qorxmayan. Minamət düşürdü, yanına tərpənmirdi. Əsgərlərin çox istəyirdi həqiqətən də. Yəni, belə ağır yollardan keçmişim müharibə. Şükür Allah'a istədiyimizə nail olduq. Bəli, bəli. Şükür Allah, yəni istədiyimizə nail olduq. Şuşanı aldıq, bütün torpaqlarımızı aldıq. Neçə əldə həsrətdə qaldığımız torpaqlar. Yəni, inanın ki, Kəlbəcər, bütün evlər dağılmışdı. Bütün evlər. Bir dənə salamat ev, Hadrutda idi, Cəbrail'de idi, Tuq qəsəbəsində. Bir də Şuşada idi. Yəni, başqa yerlərdə bir dənə salamat ev qalmamışdı. Yəni, istədiyimizə amel elədik, torpaqlarımızı işğaldan azad elədik. Yəni, fəxr edirəm ki, yəni, alınmada iştirak elədim. Yəni, mənim borcum idi. Yəni, şükür Allah olsun. Sponsor SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzi. SPR narkomaniya və alkoqolizmdən əziyyət çəkən insanlara həm psixoloji, həm də sosial baxımdan kömək olan rehabilitasiya mərkəzidir. Bu asıllıqları olanlar həm özlərinə, həm də ailələrinə çətin günlər yaşadır. Rehabilitasiya mərkəzi təkcə asıllıqdan azad etmir, həm anonimlik qorunur, həm də sosial həyata tam qayıtmağa kömək olacaq kompleks müalicə aparılır. Rehabilitasiyanı bitirən şəxslər bizdə qalıb işləyə bilər. SPR dünyada qəbul edilmiş ən müasir 12 addım proqramı ilə narkoloji asıllığa son deyir.